Azərbaycanlılar artıq İrəvana qədər gəliblər. axar.az xəbər verir ki, bu sözləri erməni qadın media müsahibəsində deyib. O itdi deyib ki, bu günlərdə Azərbaycan nömrəli maşını İravanda görüb. Onlar rahat şəkildə gəzir, kafe-restorana gedirlər. Nə istəyirlər, onu da edirlər. Hətta bir maşında nə oldu, paşın yanmağınnsı sədası gəlirdi. Görün onlar bizim şəhərdə baş nazirimiz xaxda necə maşın oxuyurlar. Bunu eşidəndə dəhşətə gəldim. Bu ermənlər üçün bir abırtçılıqdır. Bir yol qalır, ölmək istəyirəm. Hər şeyi buraxıb və çıxım yedim. Bütün bunlardan qurtulum. Ancaq xarə gedib, indi hər yerdə Azərbaycanlılardır. Bizə rısvayçılıqdır. İndi düşünürəm ki, Ermənistan necə tərk edim? Artıq burada yaşamaq mümkün deyil. Ermənistanın korrupsiyaya qarşı mübarizə komissiyası Baş nazir Nikol Paçinyanın 2022-ci il üzün aktivləri, gəlirləri və əhərzləri haqqında bəyanat tərcib edib. Yenli səbaha xəbər verici təqdim olunan bəyanatmayə görə Nikol Paşinyanın hər hansı daşınır və ya daşınmaz əmlakı qiymətli əşyaları ümumiyyətlə yoxdur. Ermənistan baş naziri yalnız banklardan birində saxlanılan əmanətini açıqlayıb. Təxminən 7.500 dollar. Gəlirləri isə yalnız aldığı maaş imiş. 50 təxminən 32.5 min dollar. Qeyd edək ki, Nikol Paşinyanın xanımı Anna Kopyanın xariciyədəki hesablarında 5 milyard dollardan çox vəsait olduğu barədə hələ 2 il öncə Ermənistanın İtaliyadakı səbik səfəri məlumat yaymışdı.